Hörmətli dostlar, hal-hazırda biz Koroğludan üzü havalimanı istiqamətdə hərəkət edirik və sizə bir şey göstərəcəm. Bax, indi burada geylər hal-hazırda yolun qırağında dururlar, öz müştərilərini gözləyirlər. Yəqin ki, çox güman ki, bura nəzarət edən polislərin bundan xəbəri var. Məncə var. Yəni, olmasa bunlar burada bu frontluğu eləyə bilməzlər. Yəni, bunlar burada rahat şəkildə ürəkləri istədiyi kimi gəzə bilməzlər. Mən bayaq çəkmək istədim, qaçdılar. İndi yenidən çəkəcəm, yəni yaxından, yəqin ki, görəcəksiniz. Bax, gördüyünüz kimi qabaq-taba bir maşın dayanıb. Bir maşın da bu istiqamətdə, yəni sağ istiqamətdə dayanıbdır. İndi mən çalışacağım ki, sizə hər şeyi açıq-açıqar göstərim. Baxın, gördüyünüz kimi bu maşınlar dayanıbdır. Fikir verir sizə yəqin. Aha, bu da bu deyil bunlar, yəni geylər. Bax, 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 fikir verin, bax, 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 fikir verin. Görürsünüz də yəqin. Bu taksi şoförü qardaş da dayanıbdır burada. Biri də yəqin maşını saxlayıb nə gözləyirsə bilmirəm. Bayaqları çox uydular, 3-4 dənə idi də, ikisi qaçdı, o kadrı sizə göstərəcəm. Hörmətli dostlar, gördüyünüz kimi bax, bir dənə taksi şoförü saxlayıbdır. 07 və razılaşmadılar yəqin ki və bu geylərdir. Gördüyünüz kimi gəlir, dayanıbdır. Mən dünən istədim ki, çəkəm. Demək olar ki, 3-4-də mənim üstümə düşdülər, maşına xəsarət yetirdilər. Baba, bir nəfər də yenə saxladı. Taksi şoförü saxlamaq istəyirdi, nəsə getdi. Ümumiyyətlə, bir neçəsidir. Bir neçəsi dayanır, bayaq da çəkəndə bir neçəsi qaçdı. Bax, Koroğludan deməli, havalimanına gedən istiqamətdir bura. Dostlar, gördüyünüz kimi geylər çıxıblar yola. Fikir versin, nə qədər maşınlar saxlayıbdır. Qaçdılar gördüyünüz kimi, bir neçəsi. Hər gecə axşam bu gördüyünüz Əzbəyov körpüsündən, intihar körpüsü deyirlər. Onun aşağı tərəfində Sabunçuya gedən yolunuzda aeroport istiqamətində dayanırlar. Maşınlar da gördüyünüz gibi.